Ben hemşe fakretmişim. Bugün de fakredirim ki, ben Azerbaycanlıyım. Azerbaycanımızı tanıyak ve tanıdak. Odlar yurdumun azat gençleri, üç renkli bayrakla ordunda ilkerli. İnanarak biz tek Allah'a birlikte gelirim. Selam Azerbaycan. Hoş gördük hürmetli televizyon tamaşaçıları. Stüdyomuzun qonaqları Azerbaycan gəncliyi 10 intellektualımız. Bugün Azerbaycana məhəbbətini sübut eləmək üçün mən Azerbaycanlıyam intellektual yarışmasına qatılan gənclərimiz. Hoş gördük sizləri. Əslində sizləri beləcə görmək hər birimiz üçün xoşdur. Çünki bunu dünyanın hər yerindən Azərbaycan televiziyasının çox milyonlu tamaşaçılarından gələn soraqlar təsdiq edir. Sizləri görməyə həmişə xoşdur və sizlərlə həmişə qürur duyuruq ki, Azərbaycanın belə torpağını, vətənini sevən gəncliyi var. Və təbii siz də mən azerbaycanlıyam.az saytından bu oyun barədə eşitmisiniz, baxmısınız, izləmisiniz. Və bu gözəl meydanı, bu gözəl intellekt qalasını bizim Azərbaycan gəncliyinə bəxş edən, bunun təşəbbüskarı olan yaradan Azərbaycanın Gənclər və İdman Nazirliyinə buradan xüsusi salamlarımızı göndəririk. Və həmçinin daim verilişin yanında olan, daim izləyən, daim dəstəkləyən Azərbaycanın Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə xüsusi minnətdarlığımızı bildiririk və salamlarımızı göndəririk. Azərbaycanın Təhsil Nazirliyinə çox sağ olun deyirik ki, daim bu verilişin yanındadırlar, diqqət mərkəzində saxlayırlar. Və təbii bütün bunları kül halında, yüksək peşəkar səviyyədə dünyada yaşayan, Azərbaycanda yaşayan, bütün Azərbaycanlılara çatdıran Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinə çox sağ olun deyirik və onlara alqışlarımızı göndəririk. Bilirəm, bayaq dediyim kimi, mən azerbaycanlıyam.az saytından veriliş haqqında kifayət qədər məlumatınız var. Mən hər halda təzədən yaddaşları təzəliyirəm. Bir də xatırladıram, oyunumuz 3 mərhələdən ibarətdir. Birinci mərhələ seçim turudur. Seçim turunda mən Azərbaycanın dilbər güşələrinə aid bir sual səsləndirirəm. Sonra vaxt getdi
diyirəm. Vaxt getdi gəlməz, hələ işarə deyil. Ondan sonra siz studiyada bir zil səs eşidəcəksiniz. Bax bu səs. Bu səs bitəndən sonra qarşınızdakı bəyaz düymələrə toxunacaqsınız. Kimin cəhdi uğurlu alınsa, onun qarşısındakı fənər işıqlanacaq və o suala cavab vermək hüququ qazanacaq. Düzgün cavab verəcək halda onun üçün ikinci mərhələ başlayır. İkinci mərhələdə siz bu bəyaz xətlərin arasında olan dəhlizlə gəlirsiniz, bu intellekt tribunasına çıxırsınız və 9 suala cavab verməli olacaqsınız burada. 5 mövzuda 9 suala cavab verəcəksiniz və 3 sualdan bir mövzu dəyişiləcək. Bu mütləq şərtdir. Sonra da 3-cü mərhələ isə final. Finalda da hər birinizə olmağı arzulayıram. Əgər bura kimi hər şey aydındırsa, mən vaxt itirmədən sizləri Azərbaycan televiziyasının tamaşaçılarına təqdim edirəm. Təqdim eləməmişdən əvvəl bir də xatırladım ki, bax qalibimiz bu gözəl netbuku qazanacaq. Və bir də ən əsası, mən Azərbaycanlıyam intellektual oyununun fəxri fərmanı. Bax, onu qazanacaq, o da gənclik illərindən xoş bir xatirə kimi qalacaq ki, siz bunu öz zəkanızla, öz biliyinizlə qazanmışsınız. Və sizin hər birinizə uğurlar arzulayıram və tanışlıq. Diqqət! Elmi Qurbanlı! Cavid Hüseynli! Nailə Vəlizadə! Adil Rızayev, Elcan Salıfov, Ali Həsənov, Vüsal Mirzəyev, Aygül Məmmədova, Toğrul Abdullazadə və Anar Dadaşzadə. Belə. Bizim bu gənc intellektuallarımızla tanışdıqdan sonra mən artıq onlarla oyunu başlayıram. İlk seçim turunun ilk sualı. Ölkəmizdə hansı şəhəri energetiklər şəhəri adlandırırlar? Vaxt getdi. Vaxt getdi və Nailə Vəlizadə hər kəsi qabaqladı. İndi görək düzgün cavabı da bilirmi? Buyurun Nailə xanım. Mənim fikrimcə bu, Mingəçevir şəhərdir. Və tamamilə doğrudur, bəli. Nailə xanım Vəlizadə, biliş yarışında, intellekt savaşında. Nailə xanım, oyunumuzun qaydasını bilirsiniz. Yəni, hansı bölgənin adı tapıldısa, səyahətimiz oradan başlayır. Gəlir bura, bu intellekt meydanına, zəfər meydanına gəlir çıxırıq. Yolumuz Mingəçevirdəndir. Mingəçevirdə bütün dövrlərdə səliqəli, gözəl şəhər olub həm insanları, həm də şəhər özü. Sovet dövründə xüsusilə az fikir verilən dövrlərdə ora xüsusi təmiz və abad şəhərlərimizdəndir. Baxaq, indi nələr baş verir? Belə, Nailə xanım, Mingəçevirə kiçik qiyabi səyahət elədik. Yeni tamaşaçılarımız sizi daha yaxından tanımaq istəyir. Buyur. Mən Vəlizadə Nailə, 1995-ci il 10 iyul Səlyan rayonunda Qarsal qəsəbəsində anda olmuşam. 2002-ci ilə 1-ci sinifə gedmişəm və 2013-cü ildə isə 11-ci sinifi bitirib, qəbul imtihanından 604 bal toplayıb Baş Dövlət Universitetinin Tarix Fakültəsinə qəbul olmuşam. Ay, alqışlar, alqışlar. Alqışlar, çox güzel. Və... Nailə xanım, uğurlar arzulayıram sələ bu yarışmamızda da. Şərtlərimizi bilirsin. Nailə xanıma deyirəm, yəni bu mərhələni xüsusi biraz ətraflı danışıram ki, yadda saxlayasın. Bu mərhələdə 5 mövzuda 9 suala cavab verəcəksiniz. İki köməyiniz olacaq bu 9 suala cavab verən müddətdə. Dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu. Dil və ədəbiyyat mövzusu ilə biz Nailə xanımla oyunumuzu başlayırıq. Qocalar bir yerə toplaşmışdı. Cümləsində müftəda hansı nitq hissəsi ilə ifadə olunmuşdur? Vaxt getdi. Vaxt getməsin. Vaxt getməsin. Sifət. Sifət. Düzdür. Diqqət. Toplar gürlayır,
Gülleler yaralı kimi inleyir, atlar kişniyir, tekerler takkıldayır, kılınzlar parıldayırdı. Nümunede tabesiz mürekkep cümlenin komponentleri arasında hansı mena əlaqəsi var? Bak, böyle bir sual. Sol aydındı. Ben. Vaxt getdi. Vaxt getməsin. Vaxt getməsin, saxladıq. Zaman əlaqəli tabesiz mürekkep cümlen. Alqışlar! İnsanın ayrı-ayrı yaş dövrlərindən bəhs edən aşıq şeiri hansıdır? Gitməsin, cavab vücudnamədir. Bura 5 qat alqışlar istəyirəm. Aferin. Mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Nailə xanımla məmnuniyyətlə oyunumuzu davam etdiririk. 1367-ci ildə Şirvan ərazisini tutan Cəlari hökmdarı kim idi? Vaxt? Getməsin. Getməsin. Şeyx Üveys. Şeyx Üveys. Əlbəttə tarixçi üçün vaxt getməyi düzdür. XIX əsrin 30-cu illərində Şimali Azərbaycanda baş vermiş üsyanların hamısı üçün oxşar səbəb hansı idi? Vaxt? Getməsin. Getməsin. Çar zülmü. Çar hakimiyyətinin zülmü. Alqışlar. Çarizmin müstəmləkəçilik siyasətinə etiraz, direniş. Belə. 1795-ci ildə Ağa Məhəmməd xan Qacarın Lənkəran xanlığına hücumu zamanı xanlığın əhalisini Sarı adasına köçürüb mühafizə mövqeyi tutan Lənkəran xanı kim idi? Vaxt getdim. Yəni, bu xan Lənkəran tarixində ən məşhur xanlardan biridir. Köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə edirik. Buyur, seç. Səbuhi kim? Səbuhi, buyurun, Səbuhi. Səbuhi biraz irəli gəl. Səbuhini də tanıyıram. Həsənli Səbuhi, Azərbaycan Dövlət Neft Akademiyası Sənayinin Təşkil və İdarə Olunması Yığıcısı, fikrim cavab Mir Mustafa. Mir Mustafa xan, deyir Səbuhi. Bəli, qəbul edirəm. Yada düşdü, xatırladıq. Və düzdür, Mir Mustafa xan, alqışlar Səbuhiyə. Və həmçinin Nailə xanıma. Tarix və etnografiya mövzusunu yekunlaşdırdıq. Mövzunu dəyişməliyik. Ümumi. Ümumi. Bəli. Biz Nailə xanımla ümumi mövzu ilə oyunumuzu davam etdiririk. Bax, burada diqqət və müşahidə xüsusilə yaddaş rolu. 1999-cu il dekabrın 12-sində Azərbaycan Respublikasında hansı sahədə ilk seçkilər keçirildi? Vaxt getdi. Hansı sahədə ilk seçkilər, yəni ona kimi heç vaxt olmamışdı bu seçki. Köməkdən istifadə etmək istərdim. Köməkdən istifadə edək? Bəli. Vay, vay, zal öz-özünü alqışlasın. Və mən təxminən əminəm ki, Nailə xanım bilir, sadəcə istəyir zaldakı intellektuallarımız görünsünlər. Buyur, seç Nailə xanım. Hər kəs inanılır. Bax, xanım burada çox xüsusi həvəslə əlin qaldırır. Mən risk eləyirəm, sizin əvəzinizə bu dəfə deyirəm. Gəlin xanım, qoy xanım gəlsin. Buyur. Əzadə Xuraman, Bakı Dövlət Universiteti, Tarix Fakültəsi. Mənim fikrimizə bu bələdiyyə seçkiləridir. Bələdiyyə seçkiləri. Bax, Xuraman xanım belə bir. Onun dediyinə görə ilk dəfə keçirilən bu seçkilər bələdiyyəymiş. Qəbul elədik və hər ikinizə yeni alqışlar. Düzdür. Düzdür. Belə. 2000-ci ildə bu şəhərdə keçirilən yay olimpiya oyunlarında idmançılarımız 2 qızıl, 1 bürünc medal qazanaraq 199 ölkə arasında 34-cü yeri tutub.
Bu hansı yay olimpiya oyunları idi? Vaxt getdi. Hansı şəhər? Söhbət hansı şəhərdən gedir? Harada keçirilən? 2000-ci ildə keçirilən yay olimpiya oyunları. Bu hansı şəhər idi? Yəni, sadə belə səsləndirək. Afina. Nailə, doğrudan deyirəm, mən intellektuallarımız uzanda belə uzun uzadı buradan təəssüfümü çox az bildirirəm, ama doğrudan təəssüf edirəm, ürəkdən təəssüf edirəm. Çünki çox gözəl oynayırdın, çox parlaqsan. Ama mən inanıram, bilirəm ki, sən çox maraqlı bir intellektualsan və sən bunu sübut edəcəksin. İndi bu gərginlikdən həyəcan oldu və alqışlarla Nailə xanımı yola salırıq və doğrudan da çox gözəl oynadı. İki mövzunu çox gözəl oynadı. Sadəcə, ümumi mövzuda bax, belə təhlükəli məqamlar var. Sizlərlə isə növbəti seçim turuna başlayıram. Seçim turunun sualı. Diqqət. Nohurqışlaq su anbarı hansı inzibati rayon ərazisində yerləşir? Vaxt getdi və Aygül xanım. Aygül Məmmədova. Buyurun, Aygül xanım. Mənim fikrimcə bu Qəbələ rayonu. Qəbələ və Aygül xanıma alqışlar, tamamilə doğrudur. Aygül Məmmədova. Aygül xanım, Qəbələ haqqında çox danışmağa xüsusiyyətiniz yoxdur. İlahidən gözəl bir rayonumuzdur. Son illərdə də bilirsiniz ki, çox möhtəşəm tədbirlər, dövlət tədbirləri, çox möhtəşəm dünya sənətkarlarının musiqi festivalları bu ildə 5-ci Beynəlxalq Musiqi Festivalı keçirildi. Yəni, Qəbələ artıq dünyada məşhur bir məkandır. Baxaq Qəbələyə. Belə, Aygül xanım, Qəbələyə kiçik gəlib səyahət elədik. Tamaşaçılarımız indi səni yaxından tanısınlar. Mən tanıyıram, keçən oyunda görmüşəm. Çox yaxşı köməklər edirdin oyuncularımıza. Buyur. Mən Məmmədova Aygül. 1994-cü ildə İsmail rayonunda anandan olmuşam. 2001-ci ildə birinci sinifə getmişəm. 2012-ci ildə məktəbi qutarıb, Ali Məktəbə sənəd verib qəbul olmuşam və hal-hazırda Azərbaycan Dillər Universitetinin Pedagogika Fakültəsinin 2-ci kurs tələbəsiyim. Şərtlərimiz aydındır, Aygül xanım. 5 mövzuda 9 suala cavab verəcəksiniz. 2 sualdan 1 mövzunu dəyişəcəyik və 2 köməyiniz olacaq. Həyəcanlanmırsınız, darıxmırsınız, sərbəst oynayırsınız. Çünki siz keçən oyunlarda sübut eləmişsiniz. Mövzularımız dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Aygül xanımla oyunumuzu başlayırıq. Əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlədilən əvəzliklər necə adlanır? Vaxt getdi. Təyin əvəzliklər, düzdüm. Diqqət. Dörd tərəfə göz qoyurdu ki, görsün qonaqlar ha vaxt küçədə bazarda görünəcək. Nümunə zərflik budaq cümləsinin hansı növündədir? Vaxt getdi. Thank you.
Məqsəd budaq cümləsi. Məqsəd budaq cümləsi düzdür. Diqqət. Müasir ədəbi prosesi öyrənən, yeni yaranan əsərlərə qiymət verən ədəbiyyatşünaslıq bölməsi hansıdır? Yəni, necə adlanır? Vaxt getdi. Ədəbi tənqid. Düzdür, ədəbi tənqid. Belə, dil və ədəbiyyat mövzunu yekunlaşdırdıq. Mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Aygül xanımla oyunumuzu davam etdiririk. Toxa əkinçiliyinin xış əkinçiliyi ilə əvəz olunduğu dövr hansıdır? Vaxt getdi. Erkən Tunc dövründə. Erkən Tunc dövrü, erkən Tunc dövrü düzdür. Növbəti sualımız. 9-cu əsrin sonlarında 898-900-cü illərdə Sacilər dövlətində öz adına pul kəsdirən hökmdar kim idi? Vaxt getdi. Məhəmməd İbn Əbusat. Düzdür, düzdür. Diqqət. Tarix və etnografiya mövzusunda sonuncu sualdayıq. 1493-cü ilin yayında Şeyx Sultan Əli və Ağqoyunlu əmiri Əbih Sultanın Birləşmiş Qüvvələri tərəfindən Əhər yaxınlığındakı döyüşdə məğlub edilərək öldürülən kim idi? Vaxt getdi. Şeyx Səfi. Qəbul eləyək? Eləyin. Gördünüz? Qəbul eləyin deyən kimi kompüter oradan cavab. 1493-cü ildə Şeyx Səfi. Şeyx Səfi haradaydı? Çoxdan dünyasını dəyişmişdi Şeyx Səfi. Düzgün cavab isə Aygül xanım təəssüflə deyirəm. Bilirəm, yada düşəcək. Bay Sungur. Bax, belə idi. Öldürülən hökmdarın adı. Aygül xanım, eyb yoxdur. Siz keçən oyunlarda sübut eləmsiniz, yaxşı intellektualsınız. Olur burada həyəcanla. Alqışlarla Aygül xanımı yola salırıq. Sizlərlə isə növbəti seçim turuna başlayıram. Bakıdan 265 kilometr məsafədə yerləşən bu inzibati rayonun ərazisindən Kür və Araz çaylarının hər ikisi keçir. Bu rayonun ərazisindən Kür də Araz da keçir. 1939-cu ildə təşkil edilən və 1989-cu ilə qədər Jdanov adlandırılan bu inzibati rayon hansıdır? Vaxt getdi. Əslində... Düyməni sındırmaq lazım deyil. Vüsal kimi vaxtı düzgün tutmaq lazımdır. Buyur, Vüsal. Mənim fikrim bizə bu, Beyləqan rayonu. Beyləqan, tamamilə doğrudur. Vüsal Mirzəyev. Bilik yarışında, intellekt savaşında.
Baxaq Beyləqana. Beyləqan da abadlaşıb, biraz gəncləşib, şəhərin kisələri və gözəlləşib. Baxaq. Belə, Vüsal, Beyləqana kiçik qiyab səyahət elədi. İndi tamaşaçılarımız səni daha yaxından tanısınlar. Buyur. Mən Mirzəyev Vüsal, 1997-ci ildə Bakı şəhərində anadan olmuşam. Hal-hazırda Nizami rayonu 70 sayılı məktəbdə oxuyuram. 11-ci sinifdə, 2-ci qrupa hazırlaşam. Şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksən, 3 sualdan 1 mövzunu dəyişəcəyik və 2 köməyin olacaq. Dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət fincə sənət, coğrafiya və ümumi mövzu. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Vüsal'la oyunumuzu başlayırıq. Azərbaycanın ərazisi hansı dövlətin tərkibinə qatıldı? Vaxt getməsin. Hülakilər dövləti. Hülakilər, Elxanilər, düzdür. ...1410-cu ildə baş vermiş Şənbi Qazan döyüşündə Qara Yusuf bu hökmdarı məğlub edərək Cəlairlər dövlətinin varlığına son qoydu. Bu hökmdar kim idi? Bax gedməsin, Sultan Əhməd. Alqışlar, düzdür. Növbəti sualımız, üçüncü, sonuncu sualımızdır. 1344-cü ildə Təbrizdə baş vermiş üsyan kimə qarşı yönəlmişdi? Vaxt getdi. 1344-cü il. Təbrizdə baş vermiş üsyan. Məlik Nəcəf. Darıxmırsan. Məlikliyinə Məlik düzdür, amma darıxma. Məlik Əşrəf. Məlik Əşrəf, yadına düşdü, düzdür. Ha, belə, yəni nə vaxtsa oxumusansa, rast gəlibsə, o dərhal yada düşəcək. Mövzunu dəyişməliyik, Vüsal. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Vüsalla oyunumuzu davam etdiririk. Tərtər və Həkəri çaylarının mənbəyi harada yerləşir? Sual aydındır, vaxt getdi. Yəni, bu coğrafi terminlərdir, coğrafi mövzusundur. Köməkdən istifadə eləmək istəyirəm. Köməkdən istifadə edirik. Buyur, seç. Məncə... Oğlan. Kim? Deb. Gəldi, hə, buyur. Səbufi. Həsənli Səbuhi, Azərbaycan Dövlət Neft Akademiyası, Sənayinin Təşkil və İdarə Olunması İxtisası, fikrimizə cavab, Qarabağ Vulkanik Yaylası. Belə bir cavab, Vulkanik Yayla. Qəbul edirəm. Qəbul edirik. Alqışlar, Səbuhiyə də Vüsal adam. Növbəti sualımız. Mazım çay, Girdman çay, Şirin çay, Zəyəm çay. Bu çaylardan hansı Kür çayının sağ qoludur? Sual aydındır. Vaxt getdi. Coğrafi olaraq bilirsən bu çaylar hansı ərazimizdə yerləşir və hansı kürün qolu ola bilər. Zəyəm çay. Zəyəm çay. Düzdür, Zəyəm çay. Ha belə. Diqqət. Talış dağlarında yerli iqlim xüsusiyyətləri ilə əlaqədar landşaftın şaqülü qurşaqlığı pozulur. Landşaft qurşaqlığının bu şəkildə pozulması necə adlanır? Vaxt getdi. Landşaft qurşaqlığının pozulmasından gedir. Köməkdən istifadə edirik. Buyur, seç. Asiman. Asiman. Asiman.
Mən tanıyır, amma bizim oyunun məşhur intellektuallarından biridir. Keçən oyunlarımızın birinin qalibi olub. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçisi Akademiyası, Beynəlxalq Münasibətlər, 1-ci kurs, Asiman Qocayev. Zənimcə cavab inversiyadır. İnversiya. Bəli. Landşaftın inversiyası. Bax, belə bir variant səsləndirdi Asiman. Qəbul edirəm. Qəbul edirik və bizim keçən oyunlardan birinin qalibi, həm də böyük poeziya həvəskarı Asiman Qoca. Düzdür. Landşaftın inversiyası. Yada düşdü. Belə. Buyur mövzu seçimi. İmumi mövzu. İmumi. İmumi mövzu ilə biz Vüsal'la oyunumuzu davam etdiririk. Memar Əcəmi tərəfindən 1162-ci ildə Naxçıvanda inşa edilən memarlıq abidəsi hansı idi? Vaxt getməsin. 162-ci ildə. Vaxt getməsin. Yusuf İbn Küseyir. Alqışlar düzdür. Yusuf İbn Küseyir türbəsi. Növbəti sualımız. Lələk cinsinə aid olan bu bitki arealı azalmaqda olan nadir növdür. Azərbaycanda təkcə Astara və Lənkəran rayonlarında bitir. Bu, hansı bitkidir? Yəni, bu bitkiyə nə deyirlər Azərbaycanda? Vaxt getdi. Lələk cinsinə aid olan bitki. Demir ağac. Demir ağac. Demir ağac yine de kuş lələyini necə oxşayır gündə. Təəssüf. Təəssüf. Düzgün cavab isə yadda saxlayırıq. Təkcə Azərbaycanda bitən lələk cinsinə aid olan bitki arealı Xəzər lələyi adlanır. Bax, belə bir maraqlı və romantik ümumi mövzuda, yəni ümumi mövzuda Misal, uğurlar arzulayıram. Çox maraqlı, hazırlıqlı intellektualsan inşallah. Amma həyəcan olur, bəzən imkan vermir. Mən niyə deyirəm, alqışlarla yola salaq Vüsalı. Mən bilirəm ki, Vüsal bilir. Mən indi üz-üzə dayandım. Vüsalın gözlərinin içi qızarmışdı həyəcandan. Olur belə. Olur, amma eyb yoxdur. Diqqət. Sizlərin isə növbəti seçim turuna başlayırıq. 1930-cu ildə yaradılan bu rayonun adı 1938-ci ilədək Qaradonlu olmuşdur. Qaradonlu. Ərazisində Bəhramtəpə su anbarında yerləşdiyi bu inzibati rayon hansıdır? Vaxt getdi. Toğrul Abdullazadə deyəsən düzgün cavabı bilir. Fikrimcə bu İmişli rayonudur. İmişli. Düzdür, tamamilə doğrudur. İmişli. Toğrul Abdullazadə. Yolumuz İmişli'dəndir. Baxaq İmişli'yə. İmişliyə kiçik ya bir səyahət elədi, yeni tamaşıçılar səni yaxından tanısınlar. Mən Toğrul Abdullazadə, Bakının Şüvalan qəsəbəsində anadan olmuşam. Mərrəkan qəsəbəsinin 181 sayılı orta məktəbini 2010-cu ilə bitirib, Azərbaycan Turizm İnstitutunun Turizm Otelçiliyi ixtisasına qəbul olmuşam. Hal-hazırda dərsdən əlavə fəaliyyətim, jurnalistika ilə məşğulam. 100-dən çox məqalələrim, əsasən tənqidi məqalələrim çap olunub və şeirlər, müxtəlif hekayələr və bir povest yazmışam. Nə gözəl, alqışlayırıq, alqışlayırıq. İndi gəl bundan sonra ona sual verir. Şeir yazır, hekayə yazır, roman yazır. Mən nə sual verim buna? Belə, şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verirsin. 3 sualdan bir köməyin olacaq və 3 sualdan bir mövzunu dəyişməliyik və 2 köməyin olacaq. Dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və sənət, coğrafiya və ümumi mövzu. İlk mövzu olaraq dil və ədəbiyyatdan başlayaq. Dil və ədəbiyyat mövzusu ilə
dil ve edebiyat mevzusuyla biz Toğrul'la oyunumuzu başlayırıq. Sen ki üreğime dayaksan gülüm. Bak böyle, poeziyle ile başlayırıq, gramatikaya dönürük. Nümunede edatın hansı məna növünə ait nümunə işlenmiştir? Vaxt getməsin, qüvvətləndirici edat. Qüvvətləndirici edat, düzdür. Pəhləvanani Zəmanə komediyasının müəllifi hansı görkəmli dramaturgumuzdur? Pəhləvanı Zəmanə də gedir bizim. Pəhləvanı Zəmanə komediyasının müəllifi hansı görkəmli dramaturgumuzdur? Vaxt gelməsin, köməkdən istifadə edək. Burada ne hoşuma geldi. Toğrul dərhal kompüteri işe saldı. Gördü, kompüterde heç nə görmür. Vaxt getməsin. Birinci dəfə idi, belə əla kömək götürürdülər. Buyur, seç. Buyur, kardeş. Gəl. Çox əmin görsənirsən. Toğrul deyir, çox əmin görsənirsən. Gəl, hünərin var, düzgün cevap vermə. Buyur. Pərviz Zəcovu, Bakı Dövlət Üniversiteti Tarix Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu Nəcəf bəy Vəzirovdur. Nəcəf bəy Vəzirov. Qəbul edək. Qəbul edək və alqışlar hər ikinizə, düzdür. Nəcəf bəy Vəzirov, düzdür. Tək sən məni bağışla cümləsində köməkçi nitq hissələrindən hansı işlənmişdir? Ədat. Ədat. Bəli. Alqışlar, düzdür. Toğrul, mövzunu dəyişməliyik. Növbəti mövzu tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Toğrul'la oyunumuzu davam etdiririk. Azərbaycanda bu islahat 1878-ci ildə keçirilmişdir. İlk dəfə Bakıda tətbiq edilən bu islahat hansıydı? Necə adlandırdı? Vaxt getməsin. Getməsin. Şəhər islahatı. Şəhər islahatı, düzdür. Növbəti sualımız, diqqət. Hülakilər dövlətində Qazan xandan sonra hakimiyyətə kim gəldi? Vaxt getdi. Qaldıram, həm eyni qardaş gəlsin. Eyni. Aha, həmin. Həmin qardaş. Buyur. Pərviz Əcəbov, Bakı Dövlət Üniversiteti Tarix Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə bu, Məhəmməd Olcaytudur. Aha, düzdür, Məhəmməd Olcaytudur. Yada düşdü. Bəli. Alqışlar, düzdür. Düzdür, Pərviz. Düzdür. Diqqət. 1418-1420-ci illərdə Azərbaycana uğursuz yürüşlər edən Teymuri hökmüdarı kim idi? Vaxt getsin. Getdim. Minan Şahruh, Temuri Şahruh. Şahruh deyirsən, düzdür, Şahruh. Tam dolğun Sultan Şahruh. Belə, mövzunu dəyişməliyik. Coğrafiya mövzunu seçək. Coğrafiya mövzusu ilə biz Toğrul'la oyunumuzu davam etdiririk. Xəzər suitisi hansı milli parkda qorunur? Milli parkda. Getdim. Milli parkları tanıyırsan. Bura qoruqdu. Burada yəqin milli parkla qoruqlar ayrı götürülür. Lənkəran Milli Parkı. Edə bilərəm. Və çox istəyirdim sən finala gələsən. Çox istəyirdim. Çox maraqlı olursan. Heyb yoxdur. Olur, doğru. Olur. Olur. Uğurlar arzulayıram. Uğurlar arzulayıram. Çox maraqlı oynadın. Çox xüsusi rəng qatdın oyunumuza. Alqışlarla yola salırıq, Toğrulum. Sizlərlə isə növbəti seçim turuna başlayırıq.
Bu şehir Bakı'dan 35 kilometre aralıda, Xəzərin qərb sahilində, eyni adlı çayın mənsəbindəki düzənlikdə yerləşir. Simvolu, göyərçin olan şəhərimiz hansıdır? Vaxt getdi. Aha. Belə, Elmi Qurbanlı bu sualın cavabını bilir deyəsən, mikrofonu verin Elmiyə. Mən fikrimcə bu Sumqayıt. Düzdür, Sumqayıt təbii. Elmi Qurbanlı, bilik yarışındayım, dilek savaşında. Bile, yolumuz Sumqayıtdandır, baxaq Sumqayıta. Sumqayıta kiçik ya bir səhət elədi, yeni tamaşaçılarımı sənə daha yaxından tanısın. Mən Qurbanlı Elmi, 1996-cı ildə Naxçıvan şəhərində anadan olmuşam. Deməli, 2013-cü ildə Naxçıvan Türk Liseyini bitirib, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Dairəçisi Akademiyasına daxil olmuşam. Hal-hazırda birinci kurs tələbəsiyim. Birinci kurs. Bəli. Uğurlar arzuyuram təhsilində, gələcək bütün başlanğıçlarında və təbii bugünkü oyunda da. Sağ ol. Bu başdan deyim ki, çox maraqlı, yapışıqlı mikrofon səsim var. Yəni, çox aktyorlar həsət apara bilər ki, mənim belə səsim olsun. Çox sağ ol. Belə. Və arzulayıram, oyunun da belə yapışıqlı, məlahətli olsun. Belə. Şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksin. 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 məyin olacaq. Mövzularımız dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz elmi ilə oyunumuzu başlayırıq. 19-cu əsrdə Çar hökumətinin etibarsız hesab etdiyi bəylərin və keçmiş xanların torpaqları hesabına yaradılan torpaqlar necə adlanırdı? Vaxt getdi. Köməkdən istifadə edəyəm onu. Köməkdən istifadə edirik. O, Mehdi Arxan. Kim? Ha, buyursun, görsün. Mehdi, Bakı Dövlət Universiteti İqtisadiyyat Fakültəsində oxuyuram. Mənim fikrimcə bu dövlət torpaqları idi. Dövlət torpaqları deyir Mehdi. Razılaşırıq, dövlət torpaqları, xəzinə torpaqları. Yəni, dövlətin ixtiyarına keçib. Düzdür. Tamamilə doğrudur, bəli. Belə. Növbəti sualımız. 1501-ci ildə baş vermiş Şərur döyüşündə qızılbaşların məqlub etdiyi ağ qoyunlu hökmüdarı kim idi? Vaxt getdi. Adı Alma deyib, bu döyüşdən sonra Alma qulağı döyüş olurdu. Albunun adı nə idi? Əlvənd Mirzə fikirləşirəm. Əlvənd Mirzə deyirsən. Bən. Düzdür, Əlvənd Mirzə. Belə. Həz Aslanov, Adil Quliyev, Hüseyin Əjdərov, İsmail Əliyev. Bunlardan hansı 2-ci Dünya Müharibəsində iştirak etmiş təyyarəçidir? Vaxt getməsin. Adil Quliyev fikirləşir. Düzdür, Adil Quliyev. Belə, mövzunu dəyişməliyik. Dəyişim. Coğrafiya olsun. Coğrafiya. Coğrafiya mövzusu ilə biz elmi ilə oyunumuzu davam etdiririk.
Əsasən Naxçıvan Muxtar Respublikasında alçaq dağlılıqdan başlamış yüksək dağlılığa qədər böyük bir sahəni əhatə edən iqlim tipi hansıdır? Vaxt getdi. Köməkdən istifadə edib, vaxt getməz. Köməkdən istifadə edirik. Buyur, seç. Kim var bir dənə? Buyur. Həsənli Səbuhi, Azərbaycan Dövlət Neft Akademiyası, Sənayinin Təşkil və İdarə Olması ixtisası. Fikrimizə cavab, yayı quraq keçən soyuq iqlim. Yayı quraq keçən soyuq iqlim, dedi Səbuhi. Bu variantı qəbul edirik. Ha, böyük ehtimal düzdür. Düzdür, alqışlar. Səbuhiyə alqışlar, düzdür. Maraldağ, Qaragöl, Zəligöl kimi göllər. Həmçinin Kəpəz dağının meşə landşaftı hansı qoruqda qorunur? Vaxt getməsin. Vaxt getməsin. Fikrimcə bu Göygöldür. Göygöl dövlət təbiət qoruğu. Bəli. Düzdür. Coğrafiya mövzusunda üçüncü, sonuncu sualımız. Diqqət. Acınohur dağlarının arid meşə landşaftı kompleksləri hansı qoruqda qorunur? Vaxt getdi. Vaxt getməsin. Saxlayaq vaxtı. Türyançay. Şimdi. Düzdür. Düzdür. Mövzunu dəyişirik. Buyur. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz elmi ilə oyunumuzu davam etdiririk. Hərəkət və əlamətin obyektini bildirən ikinci dərəcəli üzv hansıdır? Vaxt getdi. Banlı elmi. Fikrimcə bu zərflikdir. Zərflik dedin və mənə təəssüf deməkdən başqa bir şans qoymadın. Düzgün cavab isə tamamlıqdır. Tamamlıq. İndi yadına düşdü. Olur, eyb yoxdur. Eyb yoxdur, olur. Təəssüf. Təəssüf. Deməliyim, elmiyim. Gələcək başlanğıclarında uğurlar arzulayıram. Sizin hər birinizə uğurlar arzulayırıq. Və son... Yəni, bizim efir vaxtı qurtardığına görə biz artıq oyunu davam elətdirə bilmirik və çox son ildə və son il yarımda, iki ildə baş verən nadir hadisələrdən və bizim çox qorxduğumuz hadisələrdən biri baş verdi. Bugün finalçı olmadı. Amma bu demək deyil ki, sizlər intellektual deyilsiniz, Azərbaycanı yaxşı tanımırsınız. Sadəcə, bəziləriniz oyunun taktiki gedişləri düzgün qurmadınız. Məsələn, hər biriniz, mən bilirəm ki, Həm Nailə xanım birinci çox parlaq oyun nümayiş elətdirdi, sonra Aygül xanım oynadı və bizim digər intellektuallarımız çox gözəl oynadılar. Toğrul çox maraqlı, gözəl oynadı və sonda da Elmi Qurbanlı və digərlər, indi hamısının bir-bir adını demirəm, çox maraqlı oynadınız. Bəziləri yarı yola kimi gəldi, bəziləri Astaniya kimi gəldi. Və mən hesab edirəm, sizlər xüsusilə Nailə xanım, digər intellektuallarımız finalda oynamağa layiq intellektuallardır və növbə də düşmədi bəzilərinə, ümumiyyətlə növbə düşmədi, olur. Bu deməkdir, siz tezliklə bir də qatıla bilərsiniz, heç kimə növbə düşməyibsə, növbə düşməyən oyuncular. Və beləliklə, mən bir də bu göstərici deyil, istənilən halda bizlər sizlərlə qürur duyuruq, fəxr eləyirik. Və var olsun Azərbaycan, var olsun Azərbaycan gəncliyi deyirik. Sağ olun.